Şirkin növləri. Şirk 2 qismə bölünür. Böyük şirk və kiçik şirk. Böyük şirk Allahla yanaşı başqa bir tanrı qəbul edib, ona Allaha ibadat etdiyi kimi ibadat etmək deyilir. Bu növ şirk insanı İslamdan çıxarır və əməlləri batil edir. Və əgər Allah'a şərik qoşan adam bu vəziyyətdə ölərsə, əbədi olaraq cəhənnəmdə qalacaq və orada nə öləcək? Hətta əsabə yüngülləşəcəkdir. Böyük şirk 4 növdür. 1-ci növ duada şirk. Belə ki, dua ibadətin ən böyük növlərindəndir. Hətta ibadətin özəyidir. Peyğəmbər Allahın ona salavatı və salamı olsun demişdir. Dua ibadətin elə özüdür. Hədisi Əhməd və Tirmizi rivayet etmiş və Tirmiz bu hədisin Həsən səhih olduğunu söyləmişdir. Müsnəd Əhməd 4267. Sunnənə Tirmizi 1969. Uca Allah buyurur. Rəbbiniz dedi: Mənə dua edin, mən də sizə cavab verim. Həqiqətən, mənə ibadət etməyə təkəbbür göstərənlər cehennəmə zəlil olaraq girəcəklər. Yuxarıda qeyd olunan ayədə Allah duanı ibadət adlandırır. Əgər duanın ibadət olması məlumdursa, deməli onu Allahdan başqasına etmək də şirk sayılır. Peyğəmbərə, övliyaya, mələyə, qəbrə və ya digər məxluqlara dua edən kəs müşrik və kafir hesab olunur. Ocaq Allah buyurur: Kim Allahla yanaşı haqqında özünün heç bir dəlili olmadığı başqa bir məbuda ibadət edərsə onun cəzasını Rəbbi özü verəcək. Şübhəsiz ki, kəfirlər nicat tapmazlar. Duağın ibadət və Allahdan qeyrisinə edilməməsinin şirk olmasına başqa bir dəlil uca Allahın bu ayəsidir. Onlar gəmiyə mindikləri zaman dini yalnız Allah'a məxsus edərək ona yalvarırlar. Allah onları xilas edib quruya çıxaran kimi yenə də ona şərik qoşurlar. Bu ayədə Allah müşriklərin xoş günlərində Allah'a şərik qoşduqlarını, bəla gəldikdə isə Allah'a dua etdiklərini bildirərək bunu pisləyir. Bəs görəsən həm xoş gündə Hem də bela gəldikdə Allah'a şərik qoşanların halı necə olacaqdır? 2-ci növ niyyətdə, istəkdə və qəsdə şirkdir. Bu da insanın etdiyi əməlləri Allahın üzü xatirinə və axirəti qazanmaq üçün yox, münafıqlar kimi dünyanı əldə etmək, özünü göstərmək və şan şöhrət qazanmaq naminə etməsidir. Bunu da etmək böyük şirk sayılır. Hoca Allah buyurur: Kim dünya həyatını və onun bərbəzəyini istəyirsə, onlara əməllərinin əvəzini orada tam verərək və onlar orada zərər çəkməzlər. Onlar axirətdə özləri üçün oddan başqa heç bir şeyi olmayan kimsələrdi. Onların dünyada gördükləri işlər boşa çıxar və tutduqları əməllər puç olar. Şirkin bu növü Çox incə və çox təhlükəlidir. 3-cü növ itayətdə şirkdir. Kim İslam'a zidd olduğunu bilərək, halal olanları haram, haramları isə halal edənlərə bu işdə tabe olarsa, onların həqiqətən bunu etməyə səlahiyyətlərinin çatdığını və onlara həm özünün, həm də başqalarının itayət etməsinin icazəli olduğunu etiqad edərsə, həmin şəxs böyük şirklə Allah'a şərik qoşmuş olur. Uca Allah buyurur: Onlar Allahı qoyub baş keşişlərini və rahiblərini bir də Məryəm oğlu İsanı tanrılar qəbul etdilər. Halbuki onlara ancaq tək olan ilaha ibadət etmək əmr olunmuşdu. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. O, bunların şərik qoşduqları şeylərdən uzaqdı. Ayənin təfsirində Alemərə və abidələrə ibadət etmək deyil, Allahın hökmünü dəyişməklə olan ası işlərdə onlara itaat etmək nəzərdə tutulur. Ad ibn Hatim Allah ondan razı olsun, peyğəmbərdən Allahın ona salavatı və salamı olsun, "Axı biz onları ibadət etmirik." deyə soruşduqda peyğəmbər Allahın ona salavatı və salamı olsun, ayəni məsbucur təfsir etmişdir. O, Adiyə Onların ibadətləri Allahın hökmünü dəyişməklə olan asi işlərdə onlara tabeçilik göstərmələridir. Deyə xəbər vermiş və demişdir. Məgər onlar Allahın halal buyurduğunu haram saydıqda, siz də onu haram sayır? Hara buyurduğunu halal saydıqda isə siz də onu halal sayırmısınız? O, bəli deyə cavab verdikdə peyğəmbər Allahun və səlavatı və salamı olsun buyurmuşdur. Bu onlara ibadət etmək sayılır. Hədisi Tirmizi Həsən olaraq, Təbərani isə Mücəmməl-i Kəbir əsərində rəvayət etmişdir. Sunnənətt Tirmizi 3095, Mücəmməl-i Kəbir 1792. 4-cü növ: Məhəbbətdə şirk. Burada ehtiram göstərməyi, təzim etməyi, zəlil və muti olmağı vacib edən ibadətdə olan məhəbbət nəzərdə tutulur ki, bu da yalnız Heç bir şəriki olmayan Allah'a yönəlməlidir. Bu məhəbbəti insan Allah'dan qeyrəsi ilə bəslədikdə böyük şirklə Allah'a şərik qoşmuş olur. Uca Allah buyurur. İnsanlardan elələri də var ki, Allah'dan qeyrlərini ona tay tutur. Onları da Allahı sevdikləri kimi sevirlər. İman gətirənlər isə Allah'a olan sevgisi daha güclüdür. Kaş zulm edənlər əzabı görəcəkləri zaman bütün qüdrət və qüvvətin Allah'a məxsus olduğunu və Allahın ciddi əzab verdiyini biləydilər. Kiçik şirk. Burada kiçik şirk deyildikdə böyük şirki aparıb çıxaran, onun baş verməsi üçün vasitə olan həbələ ayələrdə və hədislərdə şirk adlanan, lakin böyük şirkin dərəcəsinə çatmayan Aməllər və deyilən sözlər qest edilir. Bu nədən şəxsin ağibəti böyük günah sahibinin ağibəti kimi Allahın istəyinə bağlıdır. Buna bəzi misallar göstərək. Az miqdarda riyakarlıq etmək. İmam Əhməd və digərləri peyğəmbərin Allahın ona salavatı və salamı olsun belə dediyini rivayet etmişlər. Sizin üçün ən çox qorxduğum şey kiçik şirkdir. Onlar soruşdular. Kiçik şirk nədir, ya Resulullah? Resulullah Allahuma salavatı ve salamı olsun buyurdu Bu riyakarlıqdır Uca Allah qiyamət günü insanların mükafatlandıracağı zaman belə buyuracaq Dünya həyatındaykən əməllərinizi göstərdiyiniz kəslərin yanına gedin Qoys edin mükafatınızı onlar versin Musnad Əhməd 5 428 Allah və sən istədin ifadəsi Əbu Davud Sunnən əsərində peyğəmbərin Allahın ona salavatı ve salamı olsun böyle dediğini rivayet etmiştir. Allah ve filankes istedi demeyin. Allah sonra da filankes istedi deyin. Allah ve filankes olmasaydı veya mesela ördek olmasaydı oralar gelirdi demeyidir. İbn Ebu Hatim öz tefsirinde İbn Abbas'tan Uca Allah'ın siz de bunu bildiğiniz halde kese Allah'a tay tutmayın ayesi barisinde demiştir. Bu ayede tay değildik de Qaranlıq bir gecədə qara daşın üzərindəki qarışqanın yerişindən də gizli olan şirk nəzərdə tutulur. Məsələn, biri deyir: "Ey filankəs, Allah'a sənin və mənim canıma and olsun." yaxud "Bu it və ya ördək olmasaydı evimizə oğrular gələrdi." Bir də insanın öz dostuna "Allah və sən istədin." yaxud "Allah və filankəs olmasaydı" deməsidir. Odur ki, filankəsi bu işə aid etmə. Çünki bütün bunlar şirk hesab olunur. Təfsir İbn Əbu Hatim 162. Böyük şirklə kiçik şirk arasında olan fərq. Böyük şirklə kiçik şirk arasında bir çox fərqlər vardır. Onların ən mühüm olanlarını qeyd edirik. 1. Böyük şirki Allah yalnız tövbə vasitəsilə bağışlayır. Kiçik şirki isə Allahın istəyinə bağlıdır. 2. Böyük şirk bütün əməlləri batil edir. Kiçik şirk isə yalnız içərisində olduğu əməli batil edir. 3. Böyük şirk insanı İslam ümmətindən çıxarır. Kiçik şirk isə çıxarmır. 4. Böyük şirk sahibi əbədi olaraq cəhənnəmdə qalacaq və cənnətdən məhrum olacaq. Kiçik şirk isə digər günahlar kimidir. Hörmətli izləyicilər, ümid edirik ki, bu cür məsələləri bildikdən sonra Allahın duada, ibadətdə təkleşdirilməsinin vacib olduğuna inanacaqsınız. ve bir daha oca Allah'a şerik koşmayacaksınız.